Qatik hamını çağır bura. Hamını. Ceyhun, Ceyhun, gel. Gel bura, gel bura. Geleceğim. Semaya kala Natasha. Abdullayev, Gonzo, hamınız gelin bura. Gelin bura. Gel bura, Что gel bura. случилось? Deməli belə, indi bizim məhlədən hörmətli qonağımız Qazaxıstan prezidenti Nazarbayev keçməlidir. Mən də deyirəm, nə olub ala? 3 gündür yollara asfalt çəkirlər. Deməli, ala, bax bu onun şəklidir. Ala, plakat oradadır. Viktor, La. держи флаг. Давай. Ой, интересно, сколько он может стоить, этот замечательный флажок? Eli statik plakatı açın, düz saxlayın. Bax, açın axıracan. Düz saxlayın. O ne la? Hoş geldiniz, hürmetli prezident Mırza. Sonra da deyirlər ki, bunlar da Türkdürleri. Arna. Evet. O düzdür ki ha, tras vakti bütün polisler trasda dururlar. Həri, necə be? Deyirəm ona görə də tras vaxtı nə qədər tükan atmaq olar şəhərdə. Hala getdi ya. Ha? Ha, hara geç? Gəlin bura. Товарищ участковый, ну что и когда они должны проехать? 6 часов. Ha, Bəs nə var onda saat 1'de yıkmışsınız bizi küçelerde? Ha? Biz indi reptis eləyəcək. Sən də qusur burada. Biz indi məşq eləyəcək. Natasha, Səmaya xala, siz əl çalırsınız. Eli statik Röşən. Rəqs oynayırsınız, özdə atışı. Başla. Abdullayev nağara üstündədir. Əla. Viktor. La. Flag maxay. Yes. Ay uşaq, hansı şeiri bilirsən? Əziz Kuçma gələndə. Saxla, saxla, saxla. Puçmanı Nazarbayevə dəyişdir. Bildin? Davay. Abdullayev başlayır, hamımız bir yerdə. Başladı. Nazarbayev gələndə. Azərbaycan hürrədir. Ha, saxla! Saxla! Ulan! Bura sizin üçün palatka toyu deyil, e? Nazarbayev gəlir. Nazarbayev bilseydi onun şeklini kim saxlayacaq, heç Bakıya gəlməzdi. Maç eləyirəm sənə, Eliş, düz. Yaxşı, qulaq asın mənə. Burada bir məsələ var. Yaxşı əl çalıb oynasos, Nazarbayev maşınını burada saxlaya bilər. İşdi saxlasa, Səmaya xala, Viktor, La. götürürsünüz gülləri, yaxınlaşırsınız, verirsiniz ona. Amma bax ha, artıq eskiyi danışma. Никакого artıq eskiye не будет, Раис. Вы только мне скажите, как на казахском будет «Мало bağışlıyorsun da 100 мало». Ala 5 kilo verin. Aldım mı lan bunu? Sənin başın xarabdır. Bəli, rəis. Aha. Aha. Aydındır, rəis, aydındır. Deməli belə, Nazarbayev bu məhlədən yox, qonşu məhlədən keçəcək. Hər şey götürün getdi. Aman hara getdi? Davay getdi ora. Nati! Ha? Ədə Nati! Ha! Adın batsın. Evə çörək aldın. Amma bu vaxt var. Gelin Nazarbayev'i karşılama. Ədə Nazarbayev kimdir? Ha, Türkmen başı. Ha. Azeri torpağı hamımız evladıyıq. Bakı bizim anamız, ona canla bağlıyıq. Çox saçlı günəşim Azərbaycanım.